Necəsiz? Bibi, canınız başınız necədir inşallah? Şükür, qızım, belə də bu pandemiya çıxandan sonra günümüz əladə beləncədir elə. Belə pantomima. <laughs> Şirin sizə nə mal olsa ömür versin. Belə o qədər yaşayasınız ki, Etibarın ikinci toyunu görəsiniz demiş. <laughs> hə. Nə dedin? Eşitmədim, qızım. Mən də elə istəyirəm də özüm üçün. Özüm üçün elə, hə. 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 E, etibar nə vaxt gələr? E, etibar nə vaxt gələr? Nədir? Hə, etibardır. Eybi yoxu çox naqrutskaya salmayın özünüzü. Hə, eybi yox. Hı. Uşaqlar da indi gələr, qızım. Hə, də. Aydın da indi çatır. Acdığım var, kotlet var. Boş xanada. 10 gündür qalbamıb. Qızdırsan qəşəngc olar. Ba, 10 günlü kotletin yemi yoxdur evdə. Bişirmirəm hə, şeyi. Nədir, qızım? Nə olursa olsun bu tema işdirməli yemənin fürsətdir. Deyirəm ki, Düşəbə yemə bişirmir də. Yəqin 10 gününə kasset qalır. Mən bilmirəm. Mən ondan işinə qarışmıram. Hə. Yəqin, yəqin bişirmir də. Yəqin bişirmir ki biz hə, 10 günlük kasset qalıb. Salamn. Salam qonşu. Salam. salam Evimindir o. Gözümün yaraşdığı. Necəsən? Biz Sədbə Xəlayə də salam dekinəndə. <laughs> di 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 ç. Necəsən? Nə ne edirsən? Daxtarın necədir? Aclığım var, yemək bişirəm. Aşdığım olsa dəyməyəcəyəm hə də, anam bişirib. Hətta özüm bildə oğlum mən bişirərəm sənin üçün bu dəqiqə. Bosə eşitdim ki, 10 günlük idi kotlet fürs qalıb. Dədim ki, yəqin evdə bişirmirsiz də, yemir. Sənin evəcə mən bəkə donmuş qatdıq göstər. Nənə səndə hər şey qona tist. Nədirsə eşitmirəm, e? mən bilmirəm. Mən buna vaxta işinə qarışmıram. Nə deyir o? He, səni, qarşı, sən də səfirlən, elə yaxşı eşitsən, elə yaxşı qarşılaşsan ki, həm işin Siz o, baxadad, də bax haldad, getdə sənə də vaxtım doldu uşaqday. Get, etibar gəmidə bu gün. Hə, harda da oğlum atın? Anamla kefdə, dincəlməyə, kayfa-kifə. Sənə niyə lazım harada gəblə? Mhm. Hə, də onda mən gedim də yavaş-yavaş. Yavaş-yavaş, təz-təz get. Salamu alaykum, gözəl aləm. A, salam etibar, deyəsən tətildən tez qayıtdınız. Baş olsunmən nə tətil. Va, sekret idi, biz aydın ağzından qaçırdı. Alətəatr, hə? Nuşəbənin qoydum anası gildi. Əziz. Ha, hə, oradan da fırlandıq getdik kinoteatrə, hə? orada da yemək, içməy bilirsən nə, diska çəkəcəz, ud. Sonra gəldim. Hım. Ata donmuş kotlet yey. Yey. Bu nə tomuş kələcəkisi də poetdə. Lazımcəli mən dondurmam gətirəm də. Suda baxasan tapdığı yaramat çıxıb get bu. Ev.